İyulun 7-sində saat 13:40 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Bird rayonunun Kolagir kəndi yaxınlığında yerləşən mövqelərindən Tovuz rayonu Qaralar kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.